Stadion olsa da gənclər bundan yararlanabilmədiklərini deyirlər. Səbəb stadionda lazımi şəraitin olmamasıdır. Söhbət Qusarın Gədəzeyxur kəndindən gedir. Kənd sakinləri bildirir ki, stadion üçün təkcə yer ayrılıb. Lakin ərazidə nə meydan, nə də digər qurğular mövcud deyil. Problemimiz bizim çoxdur burada stadionla bağlı. Nə varatalar var, nə stadion oynamaq yeri düzdür. Qurağlar açıqdır, mal qaradır. Kim maşın sürür istəyəndə, kim traktor sürür burada, kim avtoşuluq eləyir. Uşaqlar var, neçə uşaq var ki, gedir məktəblərdə oynayır. Şahdağda, o birisi Metakda. Uşaqlar gəlib axşam məşq eləməlidir. Harada məşq eləsin? Evdə, badvalda. Stadionun ot örtüyünün vəziyyəti məlum məsələdir. Kənd yerdə ot örtüyü yaxşı olması, yəni bu biraz problemli şeydir. Amma stadion ərazisinin bağlanması, qapıların düzəldilməsi, setkalar, kənd futbol formalarının olması. Düzdür də qardaş danışdı bayaqları. Uşaqlar var ki, hansı ki Şahdağda məşq eləyirlər. O biri Metak uşaq futbol klubu. Mən özüm də futbolçu olmuşam. Ki hal-hazırda gəlib uşaqlar məşq eləmək istəyir. Müəyyən qədər biz nəsə eləmək istəyirik. İmkan yoxdur, şərait yoxdur. Mal qaradır. Özünüz görürsüz yerin vəziyyətini, peyin hamısı. Maşın sürməyi öyrənmək istəyən olur. Gəlir stadionun ərazisində sürür. Gədəzeyxurlu gənclərin yeganə istəyi digər yaşayış məntəqələrində olduğu kimi kəndlərində normal şəraitli stadionun olmasıdır. İstəyimiz odur ki, birincisi stadion ərazisi bağlansın. Yəni mal qaradan, maşın sürəndən qorunsun. Bu bir. İkinci tələbimiz meydançanın biraz düzəldilməsi. Hansı ki, biraz düz deyə də özünüz də görürsünüz. Bir stadion ərazisinin düzəldilməsidir. Komandanın forma probleminin həll olunmasıdır. Hansı ki topdur. Yəni onlar heç olmasa düzəldiləsi şeylərdir. Amma ki stadionun bağlanmasıdır, stadion ərazisinin düzəldilməsidir. Bunlar biz ölçülər balacalaşdırıb, biraz böyüdüb. Məsəl üçün qonşulardır, indi biraz narazıçılıq edirlər. Onlara müraciət edib biraz meydançanın ərazisinin genişləndirilməsi, bağlanması. Bu yəni bizim tələbimiz budur. Tələbimiz bir stadion olsun. Bu boyda böyük kənddir. Bu boyda böyük kənd üçün bu stadion nədir ki? Bu stadiondan istifadə etmək belə olmur. Oynamaq olmur, yer daş kimidir. Evrayla. Heç olmasa bağlasınlar. Biz istəyirik ki, buranı bağlasınlar. Bizim kənd üçün yaxşıdır. Çəkiliş vaxtı əraziyə yerli bələdiyyə sədrini dəvət etdik. Sakinlərlə söhbət edən bələdiyyə sədri söz verdi ki, ilin sonuna kimi stadionun hasara alınmasını həyata keçirəcək. Növbəti mərhələdə isə digər işlər görüləcək. Allahın köməklə bu illəri nəzərdə tutmuşam mən. Bu heç olmasa bu bağlanması ilə əlaqədar bu məsələ öz yolunu tapacaq yəni. Qapılara torlar, digər ləvazimatlar necə? Vallahi qapılar torlar deyəndə mən fikirləşmişdim bir dənə tikili də tikmək fikrim var idi, paltarların dəyişməsi ilə əlaqədar. Ancaq bu əvvəl heç olmasa bir mərhələ eləmək lazımdır. Bir yerdə bunu çətindir əmələ gətirmək. Bu illəri Allahın köməyinə bunu setkilə bilsəm böyük işdir. İndi qalır verilən vədi əməldə sübut etmək. Bələdiyyə sədri vədinə əməl etsə, tezliklə Gədəzeyxurlu gənclər normal stadionda futbol oynaya biləcəklər.